Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Qubadlının işğalından 27 il ötür. Xarici İşlər Naziri Ceyhun Bayramov bugünlə bağlı Twitterdə post paylaşıb. O, postunda Azərbaycanın bütün işğal olunmuş ərazilərinin, o cümlədən Qubadlının da azad olunacağını və yerli azərbaycanlıların öz evlərinə qayıdacağını yazıb. Bugün Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın Qubadlı rayonunu işğal etməsinin növbəti il dönümüdür. Qubadlının işğalından artıq 27 il ötür. Ermənistan işğalçıları 1993-cü ilin avqustun 31-də rayonu zəbt ediblər. Sahəsi 80.250 hektar olan və Zəngəzur dağları ilə Dağlı Qarabağ silsiləsi arasında yerləşən Qubadlı rayonu inzibati vahid kimi 1933-cü ildə yaradılıb. İşğal ərəfəsində Qubadlı rayonunun əhalisi 29.903 nəfər olub, hazırda rayonun əhalisinin sayı 38.000-ə yaxındır. Erməni silahlı birləşmələrin əlindən qurtulmuş insanlar hazırda ölkənin 47 rayon və şəhərində məskunlaşıblar. Rayonun müdafiəsi zamanı 283 könüllü qəhrəmancasına həlak olub. Onların 7-si Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Rayon ərazisində müxtəlif növ ağaclardan ibarət 13.116 hektar dövlət meşə fondu mövcud idi. Qubadlı rayonda nadir növlərdən ibarət ondan artıq iri diametrli ağaclar təbiət abidəsi kimi qorunurdu. Xarici İşlər Naziri Ceyhun Bayramov isə bugün öz Twitter mikroblogunda Qubadlının işğalının 27-ci ili ilə bağlı paylaşım edib. Nazir öz paylaşımında yazır. Stat: Qubadlısız 27 il. Rayon 1993-cü il avqustun 31-də Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub və rayon Azərbaycan əhalisindən etnik cəhətdən təmizlənib. Azərbaycanın bütün işğal olunmuş əraziləri, o cümlədən Qubadlı, azad olunacaq və yerli azərbaycanlılar öz evlərinə qayıdacaq. Statın sonu. Son bir ayda mətbuatın ən populyar siması olan Ramiz Mehdiyev. Demək olar ki, hər gün mətbuat boz kardinalı yad edir haqqında xəbərlər tirajlayır. Bu dəfə Mehdiyev ona baş ağrısı verən toyu ilə yox, satışa çıxardığı villası ilə gündəmdədir. Son bir aydır qalmaqaldan başı açılmayan Ramiz Mehdiyev villasını satışa çıxarıb. Boz kardinalını satmaq istədiyi dəbdəbəli mülk Göyçay rayonunun Hüngültü kəndindədir. Mülkün ərazisi 4 hektardır. Hər tərəfdən 6 metr hündürlükdə hasarlarla əhatə olunub. Villanın ərazisində vertolyotun enməsi üçün xüsusi meydanca da var. İddialara görə, villanı akademik 2010-cu ildə qoçuları ilə sürücüləri göz verib işıq verməyən sabiq nəqliyyat naziri Ziyan Məmmədov hədiyə edib. Hüngültü kəndində Məmmədovun özünün də dəbdəbəli villası var. Mehdiyevin satmaq istədiyi villanın dəyəri isə nə az nə çox 2,5 milyon manatdır. Heç şübhəsiz ki, bu villanın öz alıcısı da var. Milli Məclisin keçmiş sədri deputat Oqtay Əsədov da villası ilə gündəmdədir. Araşdırmaçı jurnalist Cavanşir Həsənli Oqtay Əsədovun Şivalanda 2 hektardan artıq ərazini əhatə edən villasının görüntülərini yayıb. Villanın ərazisində xaricdən gətirilən mütəxəssislər tərəfindən quraşdırılmış, biri açıq, digəri qapalı olan iki tenis kortu və futbol meydançası yerləşir. Sentyabrın 17-sində Türkiyə və Azərbaycanın tarixi qarşılaşması olacaq. Avropa Liqasının ikinci təsnifat mərhələsində Neftçi və Qalatasaray üz-üzə gələcək. Futbol həvəskarları Qalatasaray və Neftçinin görüşünü iplə çəkir. Bu arada Çempionlar Liqasının üçüncü təsnifat mərhələsində Qarabağında rəqibi bəlli olub. Avropa Liqasının ikinci təsnifat mərhələsində Neftçinin rəqibi bəlli olub. Belə ki, Neftçi sentyabrın 17-sində Bakıda keçiriləcək oyunda Türkiyənin Qalatasaray komandası ilə qarşılaşacaq. Ölkəmizdə və Türkiyədə milyonlarla sevəni olan iki böyük klubun qarşılaşması
olduqca maraqlı olacaq. Xatırladaq ki, paytaxt təmsilçisi birinci təsnifat mərhələsində Şkupini evdə 2-1 hesabı ilə məğlub edib. Bugün eyni zamanda Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin püşkatma mərasimi keçirilib. Səpələnmişlər səbətində yer alan təmsilçimiz Qarabağında rəqibi müəyyənləşib. Köhlənatların bu dəfəki rəqibi Norveç təmsilçisi Molde olacaq. Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin oyunları 15-16 sentyabr tarixində keçiriləcək. Azərbaycanlı iş adamı Türkiyədə həbs olunan Mübariz Məysimovun aktivləri Rusiyanın Sberbankın iddiası əsasında London məhkəməsi tərəfindən donduruldu. Məhkəmənin qərarı ilə 261 milyonluq aktivlər dondurulub. Türkiyədə həbs olunan Azərbaycanlı iş adamı Mübariz Məysimovun aktivləri donduruldu. London məhkəməsinin hökmünə əsasən Mübariz Məysimovun 20 il ərzində Maltada qorunan aktivləri dondurulub. Məhkəmə bu qərarı Rusiyanın Sberbankın iddiası əsasında verib. Həmin qərarla həmçinin Məysimovun 261 milyon dollarlıq aktivləri də dondurulub. Söhbət onlarla şirkət və gəmidən gedir. Həmin şirkətlərdən bəzilərinin adları da məlum olub. Bunlar Palmali International Holding Company, Palmali International Holding 2, Palmali Logistik, Pau Food, Palmali Drip Cargo və s. şirkətlərdir. İmumilikdə isə London məhkəməsi may ayında Mübariz Məysimovun dünyadakı aktivlərini dondurub. DTX növbəti əməliyyat keçirib. Beynəlxalq axtarışda olan Faliq Vəliyev Rusiyada həbs edilərək avqustun 27-sində Azərbaycana ekstradisiya olunub. Araşdırmalar nəticəsində Azərbaycan vətəndaşı Vəliyev Valiq Qalibovlunun ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq dövlət orqanları tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə terrorçuluq cinayət əməllərinin törədilməsində İttiham olunur. Azərbaycanın milli təhlükəsizlik maraqlarına yönələn təhdidlərin, terror, təxribat və digər pozuculuq fəaliyyətinin vaxtında aşkar edilməsi və qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks tədbirlər davam etdirilir. DTX-nın verdiyi məlumata görə xarici xüsusi xidmət orqanlarının nəzarəti altında Azərbaycan vətəndaşlarını seçilərək onlara ölkə hüdudlarından kənarda radikal ekstremist dini ideyaların aşılanması yolu ilə hərbi təlimlərin keçirilməsi, şəxsiyyətləri gizlədilərək müxtəlif adlarla digər dövlətlərin ərazisindəki hərbi əməliyyatlara cəlb olunmaları barədə toplanılmış materiallar əsasında Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanılmış cinayət işi üzrə hazırda istintaq əməliyyat tədbirləri aparılır. Araşdırmalar nəticəsində Azərbaycan vətəndaşı Vəliyev Faliq Qalibovlunun ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət orqanları tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə terrorçuluq cinayət əməllərinin törədilməsi üsulları, odlu silahlardan, partlayıcı maddələrdən və qurğulardan, eləcə də digər ümumi təhlükəli üsullardan və texniki vasitələrdən istifadə ilə əlaqədar hazırlıq keçməsinə, xarici xüsusi xidmət orqanları tərəfindən kəşfiyyat, təxribat xarakterli təlimlərə cəlb edilməsinə, fərdi ləqəb altında ölkə hüdudlarından kənarda ağır və xüsusilə ağır cinayətlər törətmək məqsədi ilə yaradılmış qanunsuz silahlı birləşmənin fəaliyyətində iştirak etməsinə əsaslı şübhələr müəyyən edilib. Faliq Vəliyev Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1-ci, 218.2-ci, 12.3-cü, 214-3.1-ci, 12.1-ci, 279.1-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmuş, barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilərək beynəlxalq axtarış elan edilib. Faliq Valiyevin Rusiya Federasiyasının ərazisinə keçdikdən sonra gizləndiyi yer müəyyən edilmiş və o, beynəlxalq axtarışa dair qarşılıqlı hüquqi yardım proseduru çərçivəsində saxlanılaraq 2020-ci il avqustun 27-sində Azərbaycana ekstradisiya olunub. Hazırda cinayət işi üzrə araşdırma davam edir. Sentyabrın 15-də metronun fəaliyyəti bərpa oluna bilər. Metropolitenin mətbuat xidmətinin rəisi Bəxtiyar Məmmədov bu barədə məlumat verib, o, hətta metronun daha tez də açıla biləcəyini vurğulayıb.
Bakı metropoliteni sentyabrın 15-də fəaliyyətini bərpa edə bilər. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bu barədə məlumat verib. O deyib ki, qərargahın qəbul etdiyi qərara görə Bakı metropoliteni stansiyaları fəaliyyətini sentyabrın 15-nədək dayandırıb. Stansiyaların sərnişin qəbul edəcəyi gün qərargahın qərarından asılıdır. Stansiyalar sentyabrın 15-i də açıla bilər, hətta həmin vaxtdan əvvəldə. Lakin hələ ki bununla bağlı xüsusi göstəriş yoxdur. Bəxtiyar Məmmədov əlavə edərək deyib ki, metro stansiyaları fəaliyyətini bərpa etməyə hazırlıqlıdır. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə ölkə ərazisində sərtləşdirilmiş karantin rejimli müddəti sentyabrın 30-na qədər uzadılıb. Metro stansiyaların fəaliyyəti isə sentyabrın 15-i səhər saat 6:00-a qədər dayandırılıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.